gördüm. Tak sən qaqa. Yo, görmürsən söhbət edirəm. Am burdan var bu nə cəmi? Nə edirsən? Baxın can. Sağ ol uşaqlar. Götürdün? Yo, elə yatmışam. Nəsə. Bir də nə baş şey qaldı, hələ. Aa, burada qalsan. Yo, yorğan səhvdə yatıram. Gəl. Ay da, kıçım. Çok ağrıdır, dada. Ay yo, öz özüme kışkırdım.